nasıl dost edebilir? Reşat Bey, halkla sosyal şebekelerde bir müzakçı edin, hepsi bizim kolunda ofsayt olmadı, bir müzakçı olmadı. Ve ünlü olarak bildirdi ki, iki türde, Karabağ ve Neftçe karşı oyunlarda sizlerin hakkı yedir. Reşat Sadrov özünə düşünür, iki türde sizlerin hakkı yedir, yoksa sizler... Ya ümumiyyətcə mən sizə açıq deyim də, cavan məşqçiyəm, gənc məşqçiyəm, belə deyə də, ikinci sezonda hələ təzə başlamışam. Bir il içində mən hakim səfərindən bezmişim. Tək bizim oyundan aid deyil bu. Yəni mən durub bu dəqiqə bir dənə 1 saat, 2 saat prezentasiya edərəm hakim səhvləri bizim və rəqiblərimizin oyunlarındakı hakim səhvləri. Belə rəqabət aparmaq olmur. Yəni söhbət tək bizim oyunda 59-cu dəqiqədəki əl epizodu var. İndi ona baxmaq lazımdır, daha diqqətli, yəqin ki mütəxəssislər şərh edəcəklər. 3-cü dəqiqədə Sərtana Sarıqad 1-ci mübarizədən sonra hamımız bilirik ki, qarşısında Lavaldır. Yəni xırda bir detaldır. Heç kimin diqqətini cəlb eləməz. Amma mən 30 ildir futboldayam. Mən bilirəm ki, o nə detaldır. Sən Lavala qarşı oynayırsan, 3-cü dəqiqədə sarı kart alırsan. Halbuki birə-bir mübarizədə. Və yaxud da rəqibin futbolçuları nə vaxt dayanırdılar, tıp dərhal hakim fiti çalırdı ki, yəni iştirak. Yəni cərimə zərbəsi. Yəni siz ümumiyyət söhbət tək bu oyuna getmir ha. Yəni mən götürsən keçən oyun Qarabağla buraxılan kobud səhv, ümumiyyət götürsən keçən ildəki səhv, yəni bezmişəm mən hakim səhvlərindən. Yəni bu nə qədər belə davam eləyəcək, nə qədər belə olacaq, mən bilmirəm. İstəmərəm ki, söhbət tək məndən gəlsin. Mən istəmərəm ki, mən qarışmaya xeyrimə səhv olsun. Rəqib komanda haqqı idi, mən gəlim yer tutum. Mən onu istəmərəm və yaxud nəticə qazanmış olum. Mən istəyirəm ki, ədalətli hakimlik olsun. Siz çox kili standartlar var. Yəni indi burada uzun uzadı danışmaq istəmirəm. Deyirəm, yəni mən peşəm məşqçiliyi olmasaydı, mən bir dənə geniş bir dənə prezentasiya eləyərdim. Hakim səhvləri ilə bağlı. Məsəl üçün götürək keçilən oyunda hamı danışır, hə, penal var yoxsa yoxdur. Biz niyə penaldan danışırıq? Biz niyə ondan əvvəlki qırmızı kartlardan danışırıq? Penal 8-ci dəqiqədə olur. Ondan qabaq 10-cu dəqiqədə bir qırmızı, 60-cı dəqiqədə, 70-ci dəqiqədə bir qırmızı. Biz ikili standartda da bura bunu vermirsən, bura onu verirsən. Biz yəni mən onu deyirəm ki, mən şəxsən artıq hakim səhvlərinə bezmişəm. Yə gedirsən, oturursan, baxırsan, futbolçular əziyyət çəkir. İndi siz burada istəyirsiniz danışırsan, səbirli, təmkinli danışmağa çalışırsan, sonra gedirsən, oturursan, oyuna baxırsan, epizodlara baxırsan, digər oyunlarda baş verən hadisələrə baxırsan, fikirləşirsən ki, ümumiyyətcə bu işi görəsən yoxsa görməyəsən. Məndə şəxsən elə bir fikir formalaşır. Məndə sezon əvvəli bu fikir var idi. Mən ümumiyyətcə bu işi görürəm yoxsa yox? Bilmirəm, məndən bağlıdır, klubdan bağlıdır və yaxud bu silsilə hakim səhvləri bizə qarşı nə ilə bağlıdır, mən artıq bilmirəm. Yəni bəlkə bir gün çıxıb məsəl üçün çox yaxşı olar ki, mən Stutsilik açıqlama verdi ki, kubok oyununda heç bir açıqlama verməyən adam çıxdı, açıqlama verdi ki, penaltı qırmızıdır. Lazerin epizodu. Xahiş edirəm, şərh edirsən, onda mübahisəli o birisi iki dənə epizodu ilə o qırmızıdır, yoxsa qırmızıdır. Və siz ədalətli olaq. Və mən onu deyirəm, ya şərh vermir ümumiyyətcə, ya da şərh verirsə, bütün epizodlara şərh verək də. Bu oyunda bu epizod qırmızıdır və o birisi epizodlar nedir? Siz yəni, belə nə edirəm də, bəzən ikili standartlarla qarşılaşırıq. Bugünkü oyunla bağlı deyil, mən ümumiyyətcə gözümün qabına getmişdim ki, iki oyunda bizə qələbə qazanmaq çətin olacaq. Onu gözümə almışdım. Son itkilərdə bizə çox pis təsir edir. Çünki mərkəzdə məhz bilirik ki, Neftçinin mərkəzi güclüdür, qüvvətlidir. Mən şəxsən olaraq qarşı oynadığım fərqli sistemdən istifadə edirdim, amma bu günləri o sistemi tətbiq eləməyə məndə heyət yox. Artıq məcburiyyətdən öz oynadığımız oyunu oynamağa çalışdıq. O da düşünürəm, qol imkanı vermədən Neftçiyə qarşı yenə də 2 qol buraxdıq, amma qol imkanı vermədi. Bu özü bir düşünürəm, uğurlu göstərdi. Amma bir balacalar daha dəqiq oldu, bizdə çatmadı və sonda qələbə qazandılar. Fevraldan sonra var təhdid olmayacaq. Onda bu sistə səhvlər olmayacaq, ümid edirsiniz yoxsa yox? Bilmirəm. Çünki şərh eləyəndə baxırsan ki, elə şərh verilir ki, yəni bu ola bilər ki, vara baxanda da eyni şərh verirsən, amma açıq açıq bilirsən ki, bu səhvdir. Yəni ola bilsin ki, elə vara da baxanda o insanın fikri olsun ki, yox, burada biz necədir, yəni mübahisəli epizodlara neçə cür şey vermək olar. Şəkil vermək olar, hə. Yox, burada belə deyildi, bir balca belə idi, orada elə deyildi. Mən sizə iki dənə eyni epizod göstərərəm. Bizim Azərbaycan çempionatı keçən il. Birində penal verilir, birində penal vermir. Və eyni epizoddur, eyni qayda pozuntusudur. Onu əsaslandırır ki, yox, o penaldır. Bunu əsaslandırır ki, o penal deyil. Amma ikisi də eyni qaydadır, qayda pozuntusudur. Yəni ona görə deyirəm, sabah var yaranından sonra nə olacaq, nələr baş verəcək, o zaman göstərəcək. Bəlkə varın da oturaq varı gözləyəcək, yaxşı elədir deyil axı. Ki, var olandan sonra bu hakim səhv olmayacaq, Qarabağ oyundakı vurulduğumuz gol. Mən razı deyiləm bu fikrindən. Nəticədən, razı deyiləm bu fikrindən. Var, ola, biz vara gözləyənə qədər indi burada mənim yanıma qərarlar olmalıdır. Var fevralda gəlir. Mən bununla qəti şəkildə razı deyiləm. O epizodu oxumağa, yəni, belə xüsusi bir şey, görüş şey lazım deyil. Açıq-aşkar görsənirdi ki, adam arxadan çıxır, bu da buradan çıxır. Yəni, o epizodu oxumağa nəsə bir şey lazım deyil. Bəs belə oyunlarda qələbə qazanmaq necə olur Qarabağ kimi komanda, Neftçi komandanın?
Əvəz görürsən 1-1 döndüm fasilədən, ikinci qolu vurdum, biraz komanda özünə daha da inandı, rəqib komanda başladı tələsməyə. Yox, 1-1-dir, rəqib komanda tələsmir, 40 dəqiqə vaxtı var. Belə şeylər gətirir, sonuçda baxırsan ki, nəticəni tam başqa bir yerə gətirir. Və bu, bugün danışırıq biz bir səhvdən, amma sonunda baxırsan ki, turnir cədvəlində bir xal, iki xal rolu olur və sən, hə, alın, bacarmadın. Nəticə olmadı, hə, bacarmadın, olsun, problem yoxdur.